Verilişin tibbi tərəfdaşı Starlab klinikasıdır. Ay xanımlar, kim nə deyir desin, məncə bu bayramın dadı, duzu, ləzzəti nə şəkər buradır, nə də paxlava. Uşaqlardır, onların gülüşüdür. Bax, bu yumurtaları ki, uşaqlar döyüşdürmədi, bir kapıya ki, onlar papaq atmadı, onda bu bayramın nə ləzzəti qalar ki? Aha, adın çək, qulağın bur. Papaqlarımız da atıldı studiyamıza. Uşaqlar, gizlənməyin, yaxın gəlin, gəlin, gəlin. Bayramınız mübarək olsun. Bax, Novruzun sevinci, dadı, ləzzəti elə sizsiz, sizin gülüşünüzdür. Xahiş edirəm, gəlin oturun studiyamızda. Analar Məktəbinin dadlı, gözəl təmlarından hamınıza pay verəcəm. Papaqlarınızı verin mənə. Aha, bu da sənin. Sənə də verəcəm gözəl dadlı təmlardan. Aha. Analar Məktəbində bugün Novruz abu havası olacaq mənim əzizlərim. Dərsimizə başlayırıq mənim əzizlərim. Duyduq, duymadıq deməyin. Bahar gəlir, yaz gəlir. Ellərə avaz gəlir. Və təbii ki, Analar Məktəbində dərsimiz başlayır. Bugünkü mövzumuz uşaqların bayram sevinci olacaq. Və təbii ki, mən vaxt itirmədən qonaqlarımızı dəvət eləmək istəyirəm. İlk qonağımız Analar Məktəbinin tibbi tərəfdaşı, dostu, Starlab klinikasının dəyərli mütəxəssisi, həkim allergoloq Həmidə xanım gəlir. Alqışlarınızla təbii ki, alqışlayaq Həmidə xanımı. Xoş gəlmişsiniz Həmidə xanım, bayramınızı təbrik edirəm. Buyurun, əyləşin, ürəyiniz harada istəyir, əyləşə bilərsiniz. Növbəti qonağımız sevilən sənətçi, pozitiv ata İlham Kərimli gəlir. Alqışlayaq İlham müəllimi, xoş gəlmişsiniz siz də, bayramınız mübarək. Bir sənətçi qonağımız da olacaq, Xuraman Şal təşrif buyuracaq. Yəqin ki, o da bayram tədarükü görür, ona görə bir balaca yubanır. Heç deyib etməz, biz sizi gözləyirik. Buyurun, gəlin. Həmidə xanım, baharın gəlişini hamı səbirsizliklə gözləyir. Hər tərəf gül çiçək açır, torpaq oyanır. Mənim də elə ən sevimli fəsillərimdən biridir bahar. Ancaq bəzi insanlar baharın gəlişindən ehtiyat edirlər. Onlar kimlərdir və nə üçün, bunu siz bizə açıqlayın. Sizinlə tamamilə razıyam, düz deyirsiniz. Bəzi pasiyentlər, allergiyaya genetik meyli olan insanlar üçün, şəxslər üçün əlbəttə ki, yaz fəslinin gəlişi o qədər də əlverişli deyil, əlverişsizdir. Niyə görə? Çünki onlarda tozcuq mənşəli allergenlara qarşı həssaslıq var. Aha, təşəkkür edirəm. İlham bəy, sizdə vəziyyət necədir? Artıq yəni bayrama hazırlaşırsınızmı? Bizdə də şükürlər olsun, yaxşıdır, uşaqlarla işləyirik və maraqlı bir iş prosesi keçirdirik. Bəli, əlbəttə ki, bir uşağa elə uşağın üzündəki elə o təbəssüm, bir təbəssüm belə yetər. Qoy elə həmişə üzləri gülsün, həmişə firavan yaşasınlar. Sizin də övladınız var, atasız. Bax, o necə, sevirmi Novruz bayramını? Təbii ki, sevir. Həm də ki, bizdə rəqs ansambldır deyə biz özümüzdə çıxışlarda oluruq və eyni zamanda onu da özümlə hər dəfə aparaq. Bugün hələ təəssüflər olsun, gələ bilməyibdir. Çox belə istəyirdi ki, gəlmək. İnşallah növbəti səfər. O Novruzun özünün atributları, özünün o maraqlı keçirilən tədbirin özündən elə insan özü zövq alır. Təbii ki, mən düşünürəm ki, Novruz bayramı keçəlsiz, kösasız, bahar qızsız olmaz. Odur ki, onları dəvət eləmək istəyirəm. Oyuq Uşaq Teatrından təşrif buyurublar. İstedadlı balaca aktorlarımızdır. Buyurun, gəlin uşaqlar. Gəlin, gəlin, alqışlayaq. Bir ürəkdən alqışlayaq onları. Xoş gəlmişsiniz. Və buyurun, sizin çıxışınızı izləyək. Aç kösa, kösa, gəlsənə. Gəlib salam versənə. Torpanı doldursana. Qıdı çıqqı. A uyruğu, uyruğu. Saqqalı. Nə? Əşi saqqalı. Əşi nə? İt quyruğu. Çosan bir oyun eylər. Keçini. Mə. Qoyun eylər. Yığar bayram xonçasın. Nani, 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 nani. Daradad, keçəlim, toyun eylər. Mərmər hovuzun dört qırağında bülbüllər oxur, bəhbə, şah budağında. Hər nə istəsəm xudadan Allah. Bərbər tükanın oxal yadına salla. Bərbər tükanın yanı çıraqban.
Nağarı çalır çıqıdı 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 keçəli qurban. Qurbanın olum yaşıl çıxalı. Qarbətdi sən, əşi yoxsa vralı. Keçə, cırtdan, edə siz gəlmişsən, dostlarımızın da bayramını təbrik edək. Mən səndən küsmüşəm, heç kimi təbrik eləməyəcəm, elə sən də təbrik eləməyəcəm. Mən də səndən küsmüşəm, and olsun sənin keçəlinə ki, bir də səninlə dost olmayacaq. Mən də səndən dost olmayacaq. Kösə, ay kösə. Nədir? Barışmayacaqsan? Yox. Keçəl, ay keçəl. Keçəl, barışmayacaqsan? Yox, barışmayacaq. Onda mən indi bahar qızı çağıraram. Bahar qız! Bahar qız!
dadlı balalarımızı, bahar gəlir, yaz gəlir, elimizə, obamıza xoş gəlir. Ay uşaqlar, hər birinizə minnətdaram, nə gözəl gəldiniz. Bizim studiyamızda belə gözəl bayram əhval-ruhiyyəsinə bürüdünüz. Xüsusən də Oyuq Uşaq Teatrına və Səidə xanım başda olmaqla minnətdarlığımızı bildiririk. Uşaqları amma yola salmalıyam, çünki onlar baharın simvoludurlar. Yəqin ki, oba-oba el-el gəzəcəksiniz, hamı sizin yolunuzu gözləyir. Təşəkkür edirəm gəldiyinizə görə. Alqışlarla yola salaq uşaqları. Çox təşəkkür edirəm sizə. Həmidə xanım, bəs sizin Novruz bayramı ilə bağlı heç unutmadığınız xatirəniz var mı? Yaddaşlara həqq olan. Bax, uşaqlıqda yaşadığımız o adət-ənənələr böyüyəndə öz yerini xoş xatirələrə verir. Sizin hər hansı bu bayramla ilgili xatirəniz var mı? Çox düz qeyd elədiniz, amma ilk növbədə Novruz bayramı dedikdə mənim nə yadıma düşür? Ümumiyyətlə, qida allergiyasından əziyyət çəkən pasientlər. Yalnız o yadıma düşür. Bəli, çünki biz bilirik ki, klinikasının dəyərli mütəxəssisisiniz. Bəli, çünki biz bilirik ki, Novruz bayramı qida allergiyasından əziyyət çəkən pasientlər üçün o qədər də əlverişli bayram deyil. Çünki biz bilirik ki, şəkər buranın paxlavanın tərkibində qoz, fındıq, yağ. Düzdür, tamamilə razıyam sizinlə. Bilirəm ki, uşaqlar bu bayramı səbirsizliklə gözləyirlər, həmin o şirniyyatlara görə. Amma mən bir həkim allergolog olaraq, əgər onlar da inək südünəmi, yumurta ağınamı, arahisamı, fındığamı, qoz amma qarşı həssaslıq çıxanda əlbəttə ki, onlara icazə vermirəm o şirniyyatlardan ümumiyyətlə istifadə etmək biləsiz. Onda gəlin analarımızdan soruşaq. Görək, heç olubmu ki, onlarda bayramdan sonra uşaqların yediyi, yəni şəkər buraya, paxlavaya, qoza fındığa görə onlarda allergiya olsun? Mənim oğlum hal-hazırda o şirniyyatları yiyən kimi allergiya baş verir. Allergiyadan əziyyət çəkir. Bəli, bəli. Yəni, siz qarşısını alırsınızmı? Yəni, icazə verirsiniz? Vermirəm, icazə vermirəm. Ancaq yəqin ki, gizlin-gizlin götürüb. Xeyr, xeyr. Yox, yemir. Yəni, sözünüzə qulaq asın. Nə gözəl. Bax, amma elə uşaqlar var ki, valideyn nə qədər də desə, icazə verməsə də bunun qarşısını ala bilmir. Həmdə xanım, bəs bu uşaqlar üçün valideynlər nə etsinlər? Yəni, necə başa salaq, necə mani olaq ki, yeməsinlər? Bəzən valideynə də başa salanda müayənə zamanı deyirlər, doktor, ümumiyyətlə, biz necə eləyək, heç xəbərimiz olmadan uşaq götürür, onu yeyir. Mən qadağan etdikdə deyirəm ki, ümumiyyətlə, almayın onları evdə. Çünki qida allergiyasını doğrudan da ciddi bir problemdir. Müasir təbabətin aktual problemlərindən biridir. Bəzən deyəndə ki, fındıqdır, qozdır, arahisdir, inək südü olsun, yumurta olsun, buğda olsun. Bunlar adətən erkən uşaq yaşlarının aktual allergenləridir. Deyəndə çox ciddiyə almırlar. Amma bu qidaların genetik meyilli uşaqlarda istifadəsi doğrudan da çox ciddi problemlərə gətirə bilər. Dünya səhiyyəsinin verdiyi məlumatlara görə, ümumiyyətlə, arahis anafilaksik şok törətməyə görə ilk yerlərdə biridir. Yəni, biləsiz, bəli. Əziz valideynlər, analar, atalar, bizi izləyən hər bir kəs bayramınızı bir daha təbrik edirəm. Bəlkə düşünərsiniz ki, bayram günü niyə məhz həkim? Çünki bayramda bu dadlı, ləzzətli təamlardan yeyərək uşaqlar çox vaxt allergiyadan əziyyət çəkirlər. Bəzən valideynlər heç bunun fərqinə belə varmır, nədən olduğunu bilmir. Ona görə də biz Starlab klinikasının peşəkar allergologu Həmidə xanımı dəvət eləmişik studiyamıza. Odur ki, gözünüz, qulağınız bizdə olsun. Həmidə xanım bizə yardımçı olacaq. Verilişin tibbi tərəfdaşı Starlab klinikasıdır. Diqqət! Starlab klinikası bu yaz hamı sağlam olsun deyə endirim kampaniyasını davam edir. Bu dəfə dəri sınağı və allergoloq müayinəsi 70 manata deyil, 50 manata. Qida, tənəffüs və pediatrik panel 133 manata deyil, cəmi 95 manata. İmmunoqlobulin yeni müayinəsi isə 20% endirimlə həyata keçirilir. Tələsin! Endirim kampaniyası martın 31-nə dək davam edəcək. Starlab, sizə sağlamlıq, bizə məmnunluq. Tibbi tərəfdaşımız Starlab klinikası bu yaz sizə xoş əhval-ruhiyyə, sağlam həyat arzu eləyir. Və sizə sağlamlıq, bizə məmnunluq devizi ilə hər an sağlamlığınızın keşiyində durmağa hazırdır. Starlab Tibb Mərkəzi ən son tibbi yenilikləri tətbiq etməklə və təcrübəli mütəxəssisləri ilə sizi məmnun edəcək. Burada müasir tibbi avadanlıqlarla təmin olunmuş kardiologiya, gastroenterologiya, dermatologiya, fizioterapiya, eyni zamanda kosmetologiya sahəsi fəaliyyət göstərir.
StarLab Tibb Mərkəzi yeni əsr sayılan müasir molekulyar allergo diaqnostikanın ən son nümunələrini tətbiq edir. Bu tibb ocağında təqdim edilən laboratoriya tələb olunan standartlara yüksək səviyyədə cavab verir. Sizə sağlamlıq, bizə məmnunluq prinsipi ilə StarLab Tibb Mərkəzi sağlamlığınızın ən etibarlı keşiyicisidir. Bayaqdan yolunu gözlədiyimiz Xuraman Şuşalı sevilən sənətçi 3 uşaq anası Gözəl xanım nəhayət ki təşrif buyurub analar məktəbinə, alqışlarınızla gəlin onu dəvət edək. Və tək gəlməyib, öz övladları ilə gəlib, nə gözəl. Hoş gəlmişsiniz Xuraman xanım, buyurun, keçin, əyləşin. Artıq ikinci dəfədir ki, analar məktəbinin qonağısınız. Çox xoş oldu sizi növbət dəfə analar məktəbində görmək. Bayramınızı da təbrik edirəm. Mən də salamlayıram sizləri, dəyərli qonaqlarımızı, İlham bəyə, gözəl həkimimizi və izləyicilərimizi əlbəttə ki, salamlayıram. Gözəl balaları salamlayıram, Allah saxlasın, Allah qorusun bütün amin, balaları. Bütün balalarım. Və bayram abu havalı, nə gözəl verilişimiz var. Necə gedir Novruz hazırlıqları Xuraman xanım? Bizdə düşünəyim ki, mən şəkər bura, paxlava, bu kimi şeyləri pişirə bilmirəm. Hazır alırsınız. Pişirməyə vaxtım da yoxdur. Hə, pay göndərirlər əcə o. Ay, sağ olsunlar, pay göndərənlər. Əlbəttə ki, qardaşım, bacım, xalalarım, dayılarım, bunlar mənə pay göndərirlər, sağ olsunlar. Doğruz elə paylaşmaq, sovqat vermək, bölüşmək deməkdir. Bir də biz xoşlayırıq qonaq getməyə. Aha, yəni, qonaq gözəl. Gedəndə sən yeyib içirsən də, yığışdırmırsan. Amma qonaq gedəndə də əli boş getmirsiniz. O heç də onunla canımızı qutarırıq da biz. Evdə yürü yığışın canını qutarıb, aha, qonaq gedirik. Yəni, düşünürəm ki, bayramda elə qonaq getmək yaxşıdır. Qohumları, əqrəbələri, yəni yad eləmək Raman daha yaxşıdır. Raman Şaldan gözəl tövsiyə gəldi analar məktəbində. Mütləq. Raman xanım, heç unutmadığınız uşaqlıq xatirəniz var mı Novruz bayramı ilə bağlı? Mən ilk öncə onu deyim ki, mən çox xatirələri sevən bir insanam və xatirələri unutmuram. Mənim Novruz bayramına o qədər gözəl xatirələrim var. O qədər gözəldir. Yəni bizim uşaqlığımız, yəni mənim uşaqlığım Şuşada keçibdir və 9 yaşıma kimi mən Şuşada olmuşam və çox sərbəst böyüdülmüş bir uşaq olmuşam. Yəni həmişə Novruz gələndə mənim papaq atmaq yadıma gəlir. Üstə ki, gedirdik, papaq atırdıq. Şuşada da Novruz bayramında hələ yerdə qar olurdu. Yəni sürüşə-sürüşə, bir də görürdünüz ki, elə bir avtovağzal tərəf həmişə buzlu olardı. O tərəflərdə hələ yıxılırdıq da. Sumkamız olardı torbamıza, papaq atardı, biz papaq atmazdıq, biz torba atardıq. Aha, əvvəllər elə olub deyir. Hə, torba atardıq, gətirərdim özdə bir klok yığardım, özünə, güclə daşıyardım, gətirərdim, qoyardım evin kənarına. Nə bilmək, yaya qədər yeyib qutaramazdım da. Yəni. Hətta, yəni o qədər gör, nə qədər az yiyən idim. Amma heç kəsə vermirdim də. Heç kəsə vermirdim. İçindən bir-iki dənə qəşəngini, ən qəşəngini anama verərdim belə. Qalanını hamısını özüm yeyərdim. İndi də deyirəm ki, uşaqları mütləq aparım. Bu ərk etdiyimdə bildiyim ki, qapını açacaqlar. Deyirəm ki, bacım gələ gedib atacağım, papaq atacağım, qardaşım gələ gedəcəm. Xamın xanım, bax, yəqin ki, uşaqlıqda siz də sevmişsiniz Novruz şirniyyatlarını, şəkər buranı, paxlavanı. Bəs çox, oldu mu ki, yəni o qədər yeyəsiniz ki, hansısa bir səpki ilə, allergik reaksiya ilə qarşılasın? Əslində, mənim oğlum allergiçnidir, böyük oğlum çox allergiçni uşaqdır. Bizim evdə qoz fındıq, püstə, bu kimi şeyləri, hətta şəkər bura filan da bizdə az olur. Yəni, deyim ki, biz bayram xonçası bəlkə heç bəzəmədik. Çünki uşağı nigaranam, hə, nigaranam ki, birdən götürdü, yedi. Yəni, baxma, uşaq görürsə, mütləq verməlisən onu yesin. Bax, indi bugün sizdə burada... Yəqin ki, təzədir də bunlar hamısı. 100% mən bundan uşağa verəcəm, yesin. Çünki gördü. Amma görməyəndə könlü də istəmir. Yəni, allergiçnidir. Öskürəyi olur. Doktorumuz bayağı daha... Bayaq elə həkimimizə bəli dedi. Elə həkimimiz, elə həkimimizi görüb danışıram. Ürəylənmişsiniz, buyurun. Qoz fındıq olmaz ona. Həkim qəti şəkildə şokoladdır, şirin şeylər çox olmaz. Amma şəkər burada qoz badam burmaya da qoz tökməsən dadlı olmaz axı. Təbii ki. Ona görə veririk, bir dənəsini verirəm, iki dənəsini, amma evdə pişirmirik də ona görə. Aha. Olanda da maşallah özümüz yeyənik deyə, tez yeyib qutarır. Uşaqlara qalmır, səhərə qalmır. Həm də xanım, bax olur mu ki, Novruz bayramından sonra sizə daha çox müraciət eləyənlər olsun? Bəli,
Bəli, ümumiyyətlə Novruz bayramından sonra yaz fəslində bizə müraciət edənlər doğrudan da çox olur. Bir tərəfdən bayramla bağlı, əlbəttə ki, pasientlər pəhrizə riayət eləmirlər. Pasientlər dedikdə, əlbəttə ki, ilk növbədə analar həkimin dediyi tövsiyələrə riayət etmirlər. Və digər tərəfdən də bizdə havada çiçəklənmə dövrü gedir. Bəzi bizdə pasientlarda genetik meyilli olaraq tozcuq allergenlərinə qarşı həssaslıq var. Siz özünüz də görərsiniz, bəlkə doğmalarınızda. Ailənizin hər hansı bir üzvündə olur ki, bəzən deyirlər, yaz gələndə çiçəklənmə başlayanda ya gözlər sulanmağa başlayır, gözlər qaşınır, burun axır, burun tutulur. Elə bil ki, yəni qripə yoluxmuş bir insan kimi gezirlər. Bəli, bu insanlar ümumiyyətlə evdən çıxanda eynəklərlə çıxırlar, yəni maskalarla çıxırlar və s. Ümumiyyətlə bu sezonda müraciətlər doğrudan da çox olur. Aha, bəli. Təşəkkür edirəm sizə. Bayram əhval-ruhiyyəli gözəl bir sujetimiz var. Gəlin birlikdə izləyək. Elə ki, mart ayı başlayır, artıq hər kəsdə bir bayram abu havası hiss olunur. Novruz bayramına hazırlıqlar başlayır. Elə bu bayramı hər kəsdən də çox uşaqlar gözləyir. Evlərdən gələn ləziz Novruz şirniyyatlarından onlara düşən payı bölüşməyin, bayram qoz fındığını dostlarla yeməyin onlar üçün ayrıca ləzzət olur. Əslində, Novruzda bayram sevincinin ən böyük payı uşaqlara düşür. Ən çox onlar sevinir, ən çox onlar əylənir. Hələ çərşənbələrdən başlayan uşaqların bayram sevinci düz mart ayının sonlarına kimi davam edir. Çərşənbələrdə, xüsusilə də ilaxır çərşənbədə, eyni zamanda bayram günündə hava qaralana yaxın uşaqlar əl-ayağa düşüb taxtalar axtarırlar ki, tonqal qalasınlar. Ağırlığım, uğurluğum burada qalsın, dərdim, bəlam otda yansın deyib, tonqal üzərindən tullanan balacaların sevincini gözlərindən oxumamaq mümkün deyil. Hələ yumurta döyüşdürməyi demirəm. Uşaqlar, xüsusən də oğlanlar, yumurta döyüşünə xüsusi maraq göstərirlər. Hətta çoxumuz süfrəmizdə olan yumurtaları belə uşaqlarımızın zövqünə uyğun boyuyuruq. Evdə olan balacalar sanki yarışırmış kimi rənglənmiş bayram yumurtalarını bir-bir döyüşdürürlər. O ki, qaldı papaq atmağa, bu əyləncəni sevməyən uşaq yəqin ki, yoxdur. Balacalar bir araya toplaşıb, qonşuların qapılarına bir-bir qonaq gedirlər. Novruz paylaşmaq, bölüşmək demək olduğundan qonşular papaq atmağa gələnlər üçün əvvəldən pay ayırar, sovqat verməkdən ləzzət alarlar. Uşaqların papaq atıb gizlənməsi isə bu adəti daha da əyləncəli edir. Uşaqlığımızda Novruz bayramı zamanı yaşadığımız bütün əyləncələr Novruz adətləri böyüyəndə yerini gözəl və şipşirin xatirələrə verir. Biz də analar məktəbi olaraq arzu edirik ki, həyatımızdan bayramlar, həyətimizdən, evimizdən uşaq səsi əksik olmasın. Ən gözəl arzularla bayramınız mübarək olsun. Duamıza bir amin deyək, evimizdən, eşiyimizdən uşaq səsi, uşaq gülüşü əksik olmasın. Mənim isə bir sualım olacaq sizə xanımlar. Öyrəşmişik ki, bayram xonçasını adətən xanımlar qurur, ancaq məncə bəylərimiz də pis qurmaz. Bax, nə düşünürsünüz İlahə xanım, bəylər mi, yoxsa xanımlar mı? Xanımlar. Xanımlar. Bəli, xanımlar. Sevil xanım, bəs siz nə düşünürsünüz? Mikrofonu verək zəhmət olmasa Sevil xanıma. Siz nə düşünürsünüz? Mən də düşünürəm ki, xanımlar. Siz də xanımlar. Fantaziyamız daha çoxdur, böyükdür. Aha. Gəlin uşaqlardan soruşaq. Uşaqlar, sizcə atalar mı yaxşı qurur xonçanı, yoxsa analar? Analar. Bəs səncə balaca? Analar. Sən nə fikirdəsən? Atalar. Aha, bir nəfər ataların tərəfində durdu. Səncə? Analar. Bəs səncə? Atalay. Sən nə düşünürsən? Analar. Analar. Aha. Elə isə gəlin bir yarışma keçirdək. Xuraman anayla İlham ata arasında. Görək, hansı daha gözəl xonça quracaq, xonça bəziyəcək. Analar məktəbi düşünür ki, atalar gözəl xonça qurur. Bax, İlham bəy Mən inanıram ki, İlham bəy yəni, çox gözəl xonça düzəldər. Çünki çox qabiliyyətli bir insandır. Biz də inanırıq. Həm də ki, o incəlikləri bilir axı, o rəqqasdır. Amma hər kişi də belə qabiliyyət incəlik olmur. Axı, elə kişi var ki, gör-göbutdur. Onun xonçası nə olar? Yenə də qadınlar qalib gəlməlidir. İcazə verin, mən də deyim, öz fikrimi söyləyim. Mən elə bilirəm ki, orada zövq əsas rol oynayır, əlbəttə ki.
Ancaq ki, buna baxmayaraq nə qədər kişinin zövqü gözəl olsa, onu gözəl düzəltsə, ancaq anaların düzəltdiyi o xonçanın dadı, ləzzəti o illər boyu gedəcək həmişə. Təbii həmişə ki, analarımıza da, atalarımıza da bir alqış istəyəcəm sizdən. İlham indidən təslim oldu. Təbii, aydın məsələ, başqa cür ola da bilməz. Və yarışmamıza istəyirəm, başlayaq. 1, 2, 3, başlayın. Tez bir zamanda eləməliyik, hə? Ay, yordu, yordu, yordu. Qaqaş, sən mənə kömək edək, kim kimi yordu. Görək kimin xonçası daha gözəl olacaq. Deməli ki, gözəl sənətçimiz İlham bəy və Xurama xanım bizim üçün bayram xonçası hazırlayır. Burada qoğal qalır. Birlikdə qiymət verəcəyik, hansının xonçası qalib olacaq. Əslində, analar məktəbi indidən öz mövqeyini müəyyənləşdirib, İlham bəyin tərəfindəyik. Çünki həmişə xanımlar qurur xonçanı. Biz də düşünürük ki, bəylər daha gözəl xonça qurar, əgər qursalar. Görək. Rama xanıma kömək edir Məhəmməd. Vaxtımıza az qalıb, bitmək üzrədir. Biraz tez olun, bir neçə saniyəmiz qalıb. Və vaxtımız bitdi. Saxlayın. Aha, baxırıq indi xonçalara. Aha, aha, görürsünüz Xurama xanım. Gəlin göstərək xonçaları. Bax, bu Xurama xanımın xonçasıdır. Baxın, qiymət verin. Xanımlar, siz də baxın diqqətlə. Aha, bəh, bəh, bəh. Və bu İlham bəyin xonçasıdır. Üzürlü hesab edin, xanımın yanında mən. Diqqət yetirək. Çox da gözəl, səliqəli, qəşəng. Çünki gözəldir, mən də bəyəndim. Bax, gördünüz mü xanımlar? Aha. Sadəcə biraz kasıbdır, şəkər buları yaxşı yıxmayıb. Çox gözəl, səliqəlidir, amma mənim xoşuma gəldi. Və biz qalib kimi, xanımlar kimi mükafatlandıraq, kimi qalib seçək, gəlin bir yerdə qərar verək, nə düşünürsünüz? Hansı xonça? Xurama xanımı. Bu qadınlar klubudur. Analar məktəbidir. Analar məktəbi, analar məktəbi, özdə qadınlar. Yətər olmalı. Analar məktəbi Xurama xanımın hazırladığı xonçanı İlham bəyə hədiyə eləyir. Ay, nə gözəl, bax, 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 görsən. Buyurun, İlham bəy. Ay, çox sağ olun. Buyurun, Makedən də apararsınız sizlə. Ay, çox sağ olun. Aha. Görsən. Xurama xanıma təşəkkürümüzü bildirək. Xurama xanım, çox sağ olun. İnşallah, inşallah. Həmdə xanım, bax, bayaq dediniz ki, allergiyanı müəyyən etmək lazımdır. Biz də bilirik ki, StarLab klinikasında müayinələr daha dəqiq aparılır. Yəni, bu haqda siz də biraz ətraflı məlumat versəz, xoş olardı. Bəli, ümumiyyətlə, allergiyanı dəqiq diagnostika dedikdə biz StarLab tibb mərkəzinin laboratoriyasında olan immunokap fadiya və immunokap azik cihazları nəzərdə tuturuq. O cihazların özəlliyi ondan ibarətdir ki, həssaslıq çox və çox yüksəkdir. Spesifikliyi də yüksəkdir, 0.1-dən başlayır həssaslıq dərəcəsi. Yəni, biz klinik cəhətdən hələ özünü biruzə verməyən allergiyanı da bu cihazlar vasitəsilə təyin edə bilərik. Həmdə xanım, ümumiyyətlə, mənə maraqlıdır. Allergiya sağalan bir xəstəlikdirmi? Çünki çox insanlar deyir ki, bir ömür boyudur ki, artıq mən əziyyət çəkirəm bu allergiyadan. Çox maraqlı bir sualdır, təşəkkür edirəm bu maraqlı suala görə. Ümumiyyətlə, ilk növbədə mən istəyərdim qısa bir məlumat verim, allergiya nədir? Allergiya orqanizmin hər hansı bir maddəyə qarşı patoloji immun reaksiyasıdır. Bu, əlbəttə ki, bütün insanlarda olmur. Məsələn, siz mənə sual verə bilərsiniz, doktor, niyə ki biz fındıq yeyəndə, yumurta yeyəndə, süt içəndə və s. bizdə bu reaksiya olmur. Allergiya adətən irsi meyilli insanlarda yaranır. Ona görə bizim qəbulumuzda gələn pasiyentlara ilk verdiyimiz sual anamız topladıqda irsiyyət necədir? Yəni, ailənin digər üzvündə, hər hansı bir üzvündə bu və ya digər allergik xəstəlik var, yoxsa yox? Sualınız da tamamilə keçir və s. düzgün vaxtında düzgün diagnoz qoyulsa, vaxtında dəqiq diagnoz qoyulsa, xüsusən uşaqlarda əksər allergik xəstəlikləri müalicə etmək mümkündür, xüsusilə uşaqlarda. Yenə də valideynlər daha diqqətli olmalıdır, vaxtında üstünə düşməlidir. Əlbəttə ki, tamamilə razıb, əlbəttə ki, bəli. İlham və bilirik ki, çox diqqətli atasınız və oğlunuzun üzərində sözün əsr mənasında əsirsiniz. Bəs heç onda hər hansı bir allergik reaksiyayla qarşılaşdınız mı? Onda açıqın desəm, o sentyabr ayından haradasa oktyabr ayına qədər, noyabr ayına qədər onda allergiya olur. Hər dəfə biz elə bununla bağlı elə həkimlərə də müraciət edirəm. Necə özünü bürüzə verir bu allergiya? Bilirsiniz, həmişə heç nədən asqırır. Hətta pişiyin əgər olan evdə olsa, pişiyi olan evdə heyvan
saxlayırlar ki, məsələn bizdə evdə papuqay saxlayırdıq, tutuquşu saxlayırdıq. Həkim bizə dedi ki, bu mümkün deyil, bunun tüklərindən allergiya verir yəqin, onu da çıxartmaq, onu da çıxartmaq. Hətta biz hər bir şeydən təmizlədik, eyni zamanda onun bir belə elə bir raketi var idi geyindirəndə. Bəlkə də yundu, bilmirəm. Bax, onu geyindirəndə evdə artıq hiss elədilər ki, hətta onu geyindirəndə belə ondan allergiyası var idi. Deməli, həssas uşaqdır. Həssas uşaqdır, bəli, çox həssas uşaqdır və biz bununla bağlı əlbəttə ki, həkimlərə də müraciət elədik. Və bu bir də bilirsiniz hansı dönəmdə olur. Baharın bu elə bir məqamı var ki, çiçəklər ki, açır artıq tozlar əmələ gəlir ki, ağaclardan. Bax, bir də o vaxtı olur, biz bunu hiss edəndə. Yay aylarında şükürlər olsun ki, şükürlər olsun ki, normal olur. Aha, həkimlər demişkən, əziz xanımlar, bilirik ki, çox vaxt valideynlər əziyyət çəkir bu xəstəlikdən uşaqlarla bağlı, ancaq yaxşı mütəxəssis həkim tapmaqda çətinlik çəkirlər. Odur ki, allergiya ilə bağlı hər hansı bir probleminiz varsa, narahatçılığınız varsa, StarLab klinikasında fəaliyyət göstərən allergoloq Həmidə xanıma müraciət edə bilərsiniz. Və StarLab klinikasında da müayinələr çox düzgün və dəqiq aparılır. Verilişin tibbi tərəfdaşı StarLab klinikasıdır. Diqqət! StarLab klinikası bu yaz hamı sağlam olsun deyə endirim kampaniyasını davam edir. Bu dəfə dəri sınağı və allergoloq müayinəsi 70 manata deyil, 50 manata. Qida, tənəffüs və pediatrik panel 133 manata deyil, cəmi 95 manata. İmmunoqlobulin yeni müayinəsi isə 20% endirimlə həyata keçirilir. Tələsin! Endirim kampaniyası martın 31-nə dək davam edəcək. StarLab, sizə sağlamlıq, bizə məmnunluq. Tibbi tərəfdaşımız StarLab klinikası bu yaz sizə xoş əhval-ruhiyyə, sağlam həyat arzu eləyir və sizə sağlamlıq, bizə məmnunluq devizi ilə hər an sağlamlığınızın keşiyində durmağa hazırdır. StarLab Tibb Mərkəzi ən son tibbi yenilikləri tətbiq etməklə və təcrübəli mütəxəssisləri ilə sizi məmnun edəcək. Burada müasir tibbi avadanlıqlarla təmin olunmuş kardiologiya, gastroenterologiya, dermatologiya, fizioterapiya, eyni zamanda kosmetologiya sahəsi fəaliyyət göstərir. Özü və ya övladı allergiyadan əziyyət çəkənlərin nəzərinə. İllərdir əziyyət çəkdiyiniz allergiyaya artıq son deyəcəksiniz. Sizə sağlamlıq, bizə məmnunluq prinsipi ilə StarLab Tibb Mərkəzi sağlamlığınızın ən etibarlı keşiyçisidir. İndi isə analar məktəbində sual vaxtıdır, sual dəqiqəsidir və belə bir şans yaradırıq sizin üçün, əziz analar. Mütəxəssisimizə və digər qonaqlarımıza da mövzu ilə bağlı sualınız varsa, buyurun, ünvanlaya bilərsiniz. Mənim qızımın 2 yaşı var. Bugünə qədər allergiya müşahidə olunmayıb da. Bundan sonra olma ehtimalı var, yoxsa artıq olma ehtimalı yoxdur. Ola bilməz. Sonradan yarana bilərmi allergiya? Vacib deyil allergiya uşağın erkən yaşında özünü bürüzə versin. Adətən bu qida allergiyası da belə verə bilər. Amma ömrün bütün yaşlarında allergik xəstəlik irsi meyilli olan insanlarda özünü bürüzə verər. Qida allergiyası adətən daha erkən yaşlarda olur. Amma allergiya yalnız qida allergiyasından ibarət deyil. Dərman allergiyası da ola bilər. İrsi meyilli insanlara, hansı ki özünü kvinki ödemi kimi, övrək kimi şikayətlərdən İlham bəy verib. Dediyi kimi heyvanlara qarşı bəli, olabilir. Heyvanlara qarşı ola bilər. İlham müəllimin dediyi ki, başdır sentyabr ayında və bitir noyabr ayında. Çox düzgün qeyd elədiniz İlham müəllim. Burada çiçəkləməni biz özümüz 3 dövrə bölürük. Sizin oğlunuzda çox güman ki, alaq otlarına qarşı həssaslıq var. Ona görə, yəni başlayıb sentyabr ayında və bitir noyabr ayında. Biz bu qrup uşaqlar ümumiyyətlə bitki tərkibli dərmanlardan da uzaq qaçmağa məsləhət görürük. Evdə hər hansı bir ev bitkilərinin olmasında məsləhət görmürük. Əlbəttə ki, eliminasiya etmək lazımdır. Bunu bilirdiniz mi İlham bəy, ev bitkilərini bilirdiniz? Bax, bunu bilmirdim, daha maraqlı oldu. Çünki burada qeyd etmək istəyirəm, əlbəttə ki, bu valideynlər üçün ümumiyyətlə yenilik bir şey ola bilər. Bəzən bitki allergenləri qidalarına çarpaz reaksiya verə bilər. Çox maraqlıdır. Biz fikirləşirik ki, qida allergiyasını adətən hər hansı bir qida məhsulu yaradır. Xeyr, qeyri-qida məhsulları da yarada bilər. Məsələn, hər hansı bir tozcuğa qarşı çarpaz reaksiya ola bilər. Bu, doğrudan da bir aktual məsələdir. Müasir allergodiagnostikanın aktual məsələlərindən biridir. Yəni, biləsiniz. Analarımız vaxtı nəzərə alaraq suallarınız varsa birbaşa ünvanlayın mütəxəssisimizə. Siz bir balaca toxundunuz o suala. Bir də açıqlamaq istəyirəm ki, allergiya varsa uşaqda da,
Bu ömürlükdür bu. Bu ömrün axına kimi bu əziyyət çəkəcək, yoxsa bir müalicə var, bir kurs müalicə var? Xanım, burada konkret olaraq xəstəlik böyük rol oynayır. Məsələn, əgər bu bronxial asmadırsa, uşağınıza qoyulub diaqnoz bronxial asma, bu xroniki xəstəlikdir. Amma uşaqlarda bu xəstəliyin etiopatogenetik müalicəsi var. Yəni ki, uşaqlarda tam sağalma ehtimalı var. Bəzi pasiyentlər var ki, ümumiyyətlə dərman allergiyasına müraciət edirlər. Hər hansı bir ağrı kesici içirlər, hərarət salıcı dərman içirlər, olur ya dodaq nahiyəsində, ya göz nahiyəsində şişkinlik olur. Əlbəttə ki, o pasiyentləri bir kurs müalicə yazmağını tamamilə keçir. Amma biz o pasiyentlərə deyirik, ümumiyyətlə ömründə bu qrup dərmanlardan istifadə etməsin. Aydındır. Şəxsən mən... sağlıqlı olan varmı? Həcər xanımın daha bir sualı var, buyurun. Məsələn, daha çox hansı meyvələr və daha çox hansı güllər allergiya meyilli insanlara təsir edə bilir? Meyvələri qeyd etdikdə ilk növbədə sitrus meyvələri qeyd etmək istəyirəm və sitrus meyvələrindən portağal, mandarindir. Çox yüksək sensibilizə edici xüsusiyyətə malik kividir. Kivi çoxlu tozcuq allergenlərlə çarpaz reaksiya verə bilər. Ümumiyyətlə çarpaz reaksiya nə deməkdir? Reaktivlik nə deməkdir? Məsələn, tozcuq allergenlərin və qida allergenlərin tərkibində olan komponentlər çox həddindən artıq çox oxşardır və orqanizm onu eyni kimi qəbul edir. Məsələn, bizim praktikamızda belə bir pasiyent olub, gəlib deyib ki, doktor, biz dəri sınağı nəticəsində ümumiyyətlə cihazlar vasitəsilə təyin eləmişdik ki, adi yovşana qarşı reaksiya var. Adi yovşan nə deməkdir? Alaq otu deməkdir, bitkidir. Amma yəni biz bunu aşkar eləmişdik və bir gün həmin o pasiyent təkrar müraciət edir, deyir ki, doktor, bu uşaqda təkrar bu şikayətlər yaranıb. Biz də belə qaldıq. Niyə görə belə qaldıq? Çünki çiçəklənmə dövrü alaq otların sezonu bitmişdi. Aha. Çox maraqlı bir hadisə idi. Nəyə görə baş vermişdi? Sonra ətraflı anamız toplandı, aşkarlandı ki, valideyn bu uşağa verib tarxun. Tarxunla adi yovşan arasında çarpaz reaktiv baş verib. Ona görə şikayətlər qayıdıb. Yəni, aydındır. Həmdə xanım, çox təşəkkür edirik. Çox gözəl məqama toxundunuz. Çünki bayram süfrəsində bütün analar, bütün valideynlər istəyir ki, hər şeylə bəzəsinlər, yəni meyvələrlə, kivi, elə apelsin, mandarin, tərxumun özü yemək süfrələrində. Yumurta. Və əminəm ki, bugün sizin bu çıxışınızdan sonra daha diqqətli olacaqlar. Allergik uşaqları bu təmlardan uzaq tutacaqlar. Xuraman anamızın da deyəsən sualı var. Mən özüm indi hal-hazırda allergik için olmuşam. Çox tez allergiya verirəm. Əsasən yayda. Nəmişlik olan kimi mən başlayıram qaşınmağa. Elə bil ki, məni cücüd işləyir. Bu sonradan bir dəfə biz qaxa getmişdik. Qaxdan gələndə yol üstü Şəkidən gəlirdik. Hətta istəyirdik Şəkidə də bir gecə qalaq, qonaq olaq da. Şəkiyə çatan kimi mənim, üzr istəyirəm, ayaqlarım başladı qaşınmağa. Mən elə bildim ki, məni nəsə dişləyibdi. Belə şiş, çopur. O qədər qorxduq. Oradan gəldik Qəbələyə, düzdür, Qəbələdə də biraz allergiyam oldu. Amma biraz sakitləşdi. Yəni, iqlimin də çox böyük. Siz bunu necə mənə maraqlıdır, anladınız ki, bu məhz iqlimdəndir? Çünki yəni, mənə ağca qanat dişləməmişdi. Biz gördük ki, yox, məndə olub, belə bir hallar olubdu. Yəni, mənim dişimi allergiya verdi mənə, zəhərlənmə getdi qanıma. Düzdür, qanımı yusaq da, nələr eləsək də, yenə də məndə qalıb o allergiya. İndi də hal-hazırda, bir də görürsünüz ki, qaşınma olur məndə, nə isə yeyirəm, bal yemək mənə olmaz. Süd çox olmaz, oğluma da süd olmaz. Yəni, elə sevdiyim qidalar var ki, mən onları allergiya versəm də yeyirəm. Yəni, özündən asılı deyil. Yəni ki, mənə çox pis ziyan təsir eləyər də. Təşəkkür edirəm cavablarınız üçün hər birinizə. Bugünkü mövzumuz uşaqların Novruz sevinci idi və biz istədik bu sevinci dolu-dolu yaşansın, sağlam qarşılayaq Novruzu, ona görə də allergiyalara məhz toxunduq. Odur ki, əziz valideynlər, bir daha bayramınızı təbrik edirik. Hər zaman bayram ovqatında olasınız. Sonda isə qonaqlarımızın son olaraq təbriklərini və fikirlərini eşitmək istəyərdim. Əlbəttə ki, sonda bir söz deyə bilərəm ki, sağlam olun, bayramınız mübarək olsun, ruzili bərəkətli olsun. Həmişə xoş xəbərlər eşitin. Amin, amin. Mən də təbrik edirəm, bayramınız mübarək olsun. Arzu edirəm ki, inşallah gələn ilki Novruza qədər uşaqlarımız xəstələnməsinlər, allergiyamız olmasın, fəsadlar olmasın inşallah. İlk növbədə bayram münasibəti ilə hər kəsi təbrik eləmək istəyirəm və sonda qeyd etmək istəyərdim ki, gəlin uşaqların sağlamlığını qoruyaq. Uşaqların da təbrikini eşidək. Bütün dostlarımızı təbrik edirəm. Aha.
Ötürək dostuna, o da təbrik eləsin. Burada mən bütün dostlarımı, valideynlərimi, sinif yoldaşlarımı təbrik eləyirəm. Ay, nə gözəl. Balaca, sən də təbrik elə öz dostlarını, valideynlərini. Mən dostlarımı bayramını təbrik eləyirəm. Ay, çox sağ ol. Biz də Analar Məktəbi adından bütün valideynləri, bütün övladları, hər kəsin bayramını, bahar bayramını, Novruz bayramını təbrik edirik. Və sonda ən aktiv anamıza hədiyəmiz olacaq. Mələk Nihal parfümdən mən hədiyəmizi Həcər anaya təqdim eləmək istəyirəm. Çünki digər analara nisbətən daha aktiv oldu. Həm evladı ilə bərabər sağ olsun qoşulub Analar Məktəbində. Siz də buyurun, bizə qoşulun. Analar Məktəbində iştirak edin, hədiyələr qazanın, birlikdə öyrənək. Sonda isə təşəkkürlərim olacaq studiyamızın gözəl bayram əhval ruhiyyəsində bəzədilməsinə görə və mənim milli geyimimə görə Xınayaxtı studiyası Royal Wedding-ə xüsusilə də Nərgiz xanıma təşəkkürümüzü bildiririk. Xonçalara görə tort dünyama, xüsusən də Ülkər Aslanzadəyə, bu gözəl ətrə görə isə Mələk Nihal parfümə, xüsusən də Turala təşəkkürümüzü bildiririk. Analar Məktəbində daha bir dərsin sonuna çatdıq, hər zaman bayram ovqatında olasınız. Sonda isə Azərbaycan ritmləri mahnı və rəqs ansamblinin hazırladığı gözəl bir rəqs nömrəsini izləyək. Thank you.
Verilişin tibbi tərəfdaşı Starlab Klinikasıdır.